Verilişimi qonaq olub bir dəfə. Sonra sevə-sevə bir zaman keçib bir iki ay üstünə. Sevə-sevə yeni məcidə biz qonaq çağırmışıq ki, məcid çox gözəl bir efir oldu da. Görsən, bəziləri iki üç dəfə oldu, bəziləri heç bir dəfə də olmur. Nahidə xanım, siz mənim canımsınız, sizi sabah gəlirsiniz mənim verilişimə birbaşa. Sabah birbaşa mənim efirimdəsiniz. Nahidə xanımı verilişə çağırmamaq nə deməkdir? Sadə və sadə cəhəsində Nahidə xanım bəzən doğrudan da biz adları siyahını veririk. Haqqa həm də olsun, şükran olsun. Nəsə, qoy sözümü deyim. Deməli, Zümrüt, gözəlim. Bəli. Məcidi ikinci dəfə ağırlayıb, əzizləyib, sevə-sevə verilişimizə qonaq çağırdı. Və səhər açılıb, verilişdəyəm canlı efirdə. Təsəvvür gətsən canlı efir aparsan, mən verilişdən də yenə iki dənə qonaq olurdu. Burada da olur, burada da olur. Bir dənə qonaq. Hə, gedir, gedir. Sən getsən də Kənan səni hər an, hər yerdə yakalaya bilir. Danış mən də deyim. Kənan gəlsin. Danış mən də deyim. Bacı nə olsa yaxşıdır. Ay, bacı, bazar aradığım kimi. Zümrüt xanım. Bu nədir? Ay, can. Gözdə, ha, gözdə, gözdə, ha, gözdə. Məcid gəlmir. Yox. Dəli olmuşam. Uşaqlar, zəng vurun. Hardadır bu, harda? Və o verilişi mən tək tanha pişirə-pişirə söhbət eləyə, yemək hazırlaya-hazırlaya. Hə də vaxt öldürürsün. Və o verilişi bitirdim və bitirənə sonra dedim ki, mən onu bitirəcəm. Məzdə öldürəcəm. Amma o qədər zaman keçdi, mən sakitləşdim, yoxsa yox uydu. Və bir də yatıb qalıb. Yox. Necə olub? Xeyr, canım, sən aldadıb. Yox. Nə baş verib? Yox, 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 o heç vaxt yatıb qala biləcək insan deyil. Bir adam ki, mənə deyir ki, mən hal-hazırda aylarla dağdayam, dağdan üz aşağı yenirəm, səhər efirə çatmaq üçün tələsirəm, səhər gəlir və adam efirə gəlmir, mən tək o efirə gəlir ya da gəlir. Bir dəfə olub, indi bax, indi bax. Görsən, təxsdə sənin təkcə verilişində olur. İndi mənim də sonda, Aycun, sizə bir dənə qəşək sualım olacaq. Buyurun. Deyirəm, indi onu izah edirəm, niyə gəlməmişdim, çünki mən əməkdaşlara dedim, sizin əməkdaşlara. Ha vaxt demisən. Efir bitəndən sonra. Sonra da, ay, bədə sən efir. Qulaq as, qulaq as. Efiri prava eləmişsən. Bilən bilir ki, mən, məsəl üçün, ovu sevirəm. Bax, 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 diqqətlə qulaq. Bilən bilir ki, ovu sevirəm, gəzməyi sevirəm. Yalan danışam, bu təhvir. Yox, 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 tam səmmi deyirəm. Hədə, dey, qutardan. Həmən gün nə oldu? Həmən gün gecəlik balığa getmək deyilən bir şey var. Mən rayonlarımızın birinə, kanala gecə ilə getmişəm balığa. Ki, səhər tezləndən tutasız o balığa. Hə, onun ləzzəti tam başqadır. Mən bilirəm onu. Dağdır, dağdır. Həmən vaxtı, tam səmmi deyirəm də, baş verdiyini deyirəm. Gecə maşının işığını, o bilicin işıqdır. Bəli, yanlı qoymuşsan. Bax, bax, bax. Və mənim olduğum yerdə, belə deyək də, magistral yoldan, əsas yoldan təxminən 4-5 kilometr aralıdır. Orada da işim yoxdur. Və səhər saat öz-özümə fikirləşirəm ki, 7-də yer yığış eləyib, gələrəm birbaşa efirə. Çünki pal-pal tərdə maşında. Sənə vacibdir, həmin vəziyyətdə fikirə gələsən. Telefonun zarətkası yox, bax. Bax, bax, olanı deyirəm, Zümrüt. Hər şey deyirəm, tam səmmi deyirəm, yox. Dramatik musiqi verə bilər. Vay, sağ ol, hə. Çünki özü senari yazmaqla məşğul da hal-hazırda. Yox, vallahi billahi, reallığı deyirəm. Və üstəgəl, maşının akkumulyatoru ölüb. Mən oradan o yola gəlib çıxıb, özdə magistral tırar, kim saxlayar, kim saxlamaz və saxlayandan sonra kimisə götürüb ora aparmalıyam maşını ilə ki, sənə heç kim maşını saxlamaz. Yox, yox, qulağa. Düzdür, 2-3, yox, çox saxlayan oldu ya, amma perimiçika yoxdur, perimiçika yoxdur. Həsə, çox maşında yoxdur, perimiçika. Və mən gəlib, haradasa təxminən, saat... Ana yanda, ana, ana. Saat 1-də, gün orta, 1-də. Artıq maşını xoddadıq, elə çıxdıq və mən telefonu rayonda zariyyatqıya qoyub kafelərin birində. Sonra zəng eləmişəm. Sən naxaq zəng eləmişsən, daha niyə zəng eləyirdin ki? Yox, yox, heç olmasa dərdimi deyil. Üzr xalqlıq eləsin deyil. Yəni ki, orada biri var ki, məcid nəsbəti gəlmiş. Yaxşı ki, ölüb eləməmişsən, ya Allah səhər şükür. İndi mənim səhər sualım var. Buyur. Niyə narahat olmadınız ki, bəs bəlkə məcidin başına nəsə hadisə gəlib? İndi onlar bir dən söz deyim. Elə narahat yox, mən anında reklamlarda soruşdum uşaqlar, məcid niyə gəlib, mənə bilsə nə cavab verdilər? Mənə dedilər ki, məcid içib və yatıb. Yaxa, elə ki, qəkən deyil. Yaxşı, əgər məcid əçat bilirsə, onu kim bilib? Bunu mənə belə dedilər. Yə, onu səhv deyilər. Amma mən? Səndən narahat oldum, olmadım. Sən narahat oldun, bu mən zəng elədi. Ay, Allah. Dedi, sən Ayzad yemeyib. Dedi, Ayzad yemeyib. Deməli, məcid, sonraki, indən belə daha sənə verirsə da çağıran yoxdur. Yaxşı, heç də olmadı. Çıxardı, verirsə bitdi.